Hazırda durduğumuz yer Mart ayından itibaren təxminən yarım il işğal altında olan, bu yaxınlarda Ukrayna ordusu tərəfindən azad edilən Donetsk vilayətinin son vaxtlar dünya mətbuatında gündəm olan Limansk şəhərinin mərkəzidir. Müharibəyə qədər təxminən 30 min əhalisi olan bu şəhər hazırda Ukraynada gedən müharibədə ən strateji şəhərlərdən biridir. Belə ki, hazırda işğal altında olan Luqansk vilayəti ilə həmsərhəd olan bu şəhər bu bölgədəki əməliyyatların açar rolunu oynayır. Şəhərin azad edilməz zamanı xeyli Rusiya əsgərləri, o cümlədən separatçı Donetsk Xalq Respublikasına məxsus silahlılar da əsir götürülüb. Şəhər uzun sürən döyüşlər ucbatından demək olar ki dağıdılıb, tamamən infrastruktur sıfır səviyyəsinə inib. Uzun müddət şəhərin özündə, hazırda da eşitdiyiniz kimi ətrafında ağır döyüşlərin getdiyi və kifayət qədər zaman ərzində blokadada yaşamış Limansk şəhərində hazırda çox ciddi humanitar böhran hökm sürür. Hazırda bura toplaşan insanların da bir qismi, daha çox böyük əksəriyyəti Ukraynanın digər yerlərindən gələcək ərzaq yardımlarını gözləyir. Digər qismi isə təxliyə olunmaq üçün avtobusları gözləyirlər. Я уличная из микрорайона Север. Mən küçə rəhbəriyəm. Şəhərin şimal mikrorayonunda yerləşirik. Gəlmişəm ki, rəhbərlik etdiyim küçənin sakinlərinin sənədlərini müəyyənləşdirim. Əsasən evləri dağılmış sakinlərlə bağlı. Çox sakinlərimiz evsiz qalıb. Mənim küçəmdə 49-cu evdən tutmuş 37-ci evə qədər 19 ev tamamilə dağılıb. Digərləri isə müəyyən hissələrdən ciddi zədələnib. Ruslar burada olanda onlarla heç bir ünsiyyət qurmurduq. Onlar daha çox buradan çıxanda bizi qorxutmağa çalışdılar. Bizə deyirdilər ki, Ukraynalılar, polyaklar, Amerikan qara dərilərlə birgə gəlirlər və s. Но не украинцы, а поляки. С ними идут американцы, негры. Она пришла дописывать, чтобы гуманитарную помощь 1200. Мен gəlmişəm burada kontorda sənədlərimi qaydasına salım. Siyahıya düşüm və yardım alım. Ancaq bunu gözləyirəm. Ruslar burada olanda evdən çıxa bilmirdim. Onlarla heç ünsiyyətimiz olmadı. Arada humanitar yardımlar gətirib paylayırdılar. Şəhərimizdə çox insan zərər gördü bu döyüşlərdən. Çox insan da çıxmadı. Şəhərdə qaldı. İndi evsiz, eşiksiz qalıb. Mənimlə yaşayan bacım oğlunu itirmişəm. İndi onunla bağlı müraciət üçün bura çıxmışam. Özüm evsiz qalmışam. Vəziyyət gərgindir. Hazırda normal humanitar köməyini göstərirlər. Təxminən bir həftəlik mühasirədən sonra buranı azad edən Ukrayna ordusu sonradan və indi də ara sıra meşələrdə ilişib qalan Rusiya ordusuna məxsus diversiya qrupları ilə rastlaşır. Kəskin insidentlər baş verir. Cəmi bir neçə gün əvvəl Limanskın azad edilməsi uğrunda döyüşlərin getdiyi bu ərazi hələ də demək olar ki, minalardan tam olaraq təmizlənməyib. Əksinə, hərbiçilərin bildirdiyinə görə hazırda durduğumuz bu yolun kənarı, hər iki tərəfi, meşə masifləri tamamilə minalanıb. Bu, buranı tərk edən Rusiya ordusu və separatçılar tərəfindən minalanıb. Son vaxtlar Ukrayna ordusu Donetsk vilayətini azad edir və Luqansk vilayətini də azad etməyə başlayır. Hazırda olduğumuz Sviatogorsk şəhəri təxminən bir ay əvvəl azad edilib, iki həftə əvvəl Liman şəhəri azad edilib və Ukrayna ordusu Luqansk vilayətinə doğru irəliləyir. Artıq Svatova yaxınlığında Kremennaya da aktiv döyüşlər gedir. Ukrayna ordusu rusları ciddi şəkildə sıxışdırır. Mən özüm Donetskdənəm. Donetsk və ya Donbas Rusiyadır deyənlərə demək istərdim ki, bu belə deyil. Mən Ukraynalıyam. Bura isə Ukraynadır. Ukrayna ordusu döyüşür. Ukrayna ordusu bu torpağın hər kvadrat metri uğrunda döyüşəcək. Baxmut istiqamətində vəziyyət çox ağırdır. Şəhər uğrunda ağır döyüşlər gedir. Amma Ukrayna ordusu şir kimi döyüşür. Rusların itkiləri çox böyükdür. Onlar öz hərbiçilərini, kadrovçuları qalaq şəklində ət maşınına, odun içinə atırlar. Uşaqlığım bu məkanda keçib. Hər yay 1-2-3 ay burada dincəlirdim. Bura pioner düşərgəsinə gəlirdim. İndi bura müalicəvi uşaq düşərgəsidir. Bura kurort zonasıdır. Bura çoxlu uşaqlar gəlirdi. Burada həmçinin Donbasın mirvarisi adlanan düşərgələr birliyi var idi. Ukrayna uşaqların reabilitasiyası ilə məşğul idi. Bu sahəyə pul yatırırdı ki, uşaqlar özlərini yaxşı hiss etsinlər, normal şəraitdə böyüsünlər. Amma Rus dünyası gəldi və biz indi nə baş verdiyini görürük. Rusiya getdikləri hər yerdə şəhərləri viran qoyur, mülki əhalini məhv edirlər. Bu, Ukrayna xalqına qarşı Rusiya tərəfindən soyqırımdır. Rusiya prinosit krov. Onda qeyd edək ki, hazırda Rusiya ordusu separatçı qüvvələrlə birlikdə Ukraynanın azad etdiyi strateji liman şəhərinə, o cümlədən qonşu Baxmut şəhərinə hücumları yenidən şiddətləndirib. Çünki bu iki şəhər Donbasa nəzarət üçün strateji əhəmiyyət kəsb edir.